Qələbə münasibətilə təbrik edirəm. Oyun haqqındakı ümumi fikirlərin nələrdir? I think that it's my first goal, so I'm happy. And we win against a difficult team. So I think we are a little bit the same in Zira. So we are happy to win in front of the fans. İlk golüm idi Neftçidə, bu məni çox sevindirir. Ağır oyun idi, bunu əvvəldən bilirdik. Çox sevinirəm ki, azarkeşlərimizin önündə bu gün qələbə qazanıb biz xal götürdük. İlk golla bağlı ümumiyyətlə daha ətrafı nələr hiss edirsən? What your impressions about first goal? I'm happy and I hope it's not the first. I hope it's not the last. So I give the win for the team, but it's collective win, so I'm very happy to score my first goal. Əlbəttə ki, yenə deyirəm, iç qolumdur, ümid edirəm, bu son qolum olmayacaq. Mənim qolum komandaya qələbə qazandı, amma o demək deyil ki, tək mənim zəhmətimdir, bütün kollektivin zəhmətidir bugün qələbəmizdir.